Gitti, gitti, gitti. Davay, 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 davay. Videomuzu alın. Bir prostu mən özüm yaxşı parodi eləməmişəm. Davay ki, uşaqla gitti, gitti. 240 dəfə hörri benim vəhşilərim. Zəifə yeri görsə de, de. Zəif, nə qaçsa nə? Gedəs taytusundan o nə zəif? Belə bir adam uşaqlar. Yani ben insan bəzən danışanda artık onun kimliği belli olur. Ehtiyac yoktu tanıştığı. Bakın Dünya yatla. nöqtə az təşəkkür edirəm. Tıkla, sen mənə heç vaxt dəstək olmamısan. Hamıya dəstək olub, onu skrin edib Tıkla paylaşmışsan. deyil, tıkla deyil. Dünya az nöqtə azdır. Elə bir ad yazmışım. Tıkla, bir tane de Tıkla tazlandırma deyil. arasın. Dünya az. Dünya azdır. Dünya az. Dicazdı, yalan deyir. Sen Uşaqla, öl. davay Tıkla içine ne oldu? yoktur. Dedi. Deyir şir çimi çıxsın atıram. Şirin ol, çok sağ ol. Allah Allah. Çok Dici az sağ ol. nokta az. Türkan teşekkür. İnşallah bir tane. Uşaqla, hiçbir seçini atmırsın. Ona bak, 9 yaş. Oy. Tutulu mutulu İtler mutulu mutulu. gönderdiler. Zırıbı hanım. Teşekkür ederim. Zırıbı zırıbı. Mehmet Çok Ali çok güzel. sağ ol. Uşaqla, haydi bir böyle bir şeyler atın. Bir görsədətdən yerimizi. Ne bunun üstüne yine şirden TikTok'tan atarlar. Kim Yok be? artık. Yürek lazımdı onu atmaya. Yürek. O kadar vaxtıla ürəklər olub ki. Ürək lazımdır atmağa. Bəli, hani o ürəkli? Enke gel. Enke. Robil çok sağ ol Robil. Sen dünən Vasmoyun Şirin bazarında gördüm. ol. Signal verdim, bakmadın. Yəqin oğlanın yanında olub bağışlı qardır. Bəxtiyar çok sağ ol. Kenan çok sağ ol. Uşaqla haydi. Böyük böyük neler varsa. Uşaqla hız görevi de gelmedi. Getdi uşaqlar. Getdi kimin neyi varsa tökün. Arif, Allah. Osman çok sağ ol. Azal. Şirinav çok sağ ol. Lənkəran. Lənkəranlar, yerlilərim, hardasız? Gəlin buna yerini otuzdurun da deyin ki buraların yiyəsi kimdir? Zəifi zəifliyi görsədin. Niyə? Miyad gün mübarək. Orxan çok sağ ol. Ağa çok sağ ol. Bu ne sinop? Benim maşımdı bence. Bir dönem başına bakalım gelin. Sen öl. Bayağıtan kimse başına girdi böyle. İç sinarlıyız. İnşallah ki benim maşımdı. Salam Zeynep Hanım. İnşallah Salam. Zahir'le burada da diye demirəm. Çok geçen maşın sürür. Hakikaten. Mən çok yaxşı sürürəm. Həmişə mənə gəlib vururlar niyəsə prosto. Yegane adam ki maşını aldığı gün prava şeye gelip dişini. Bak öyle bir sürendi. 4 aya 10 bal eleyen adamım da dayı. Zırhlı xanım teşekkür ederim. Çok geçen Spartak. başı. Çok sağ ol Maşının Spartak. değmeyen yeri yoktu. Maşının değmeyen yeri yoktu. Sabah yine gidir Maşının remonta. damına kimi değip. Maşının damına kimi. Damı. Nadir hallarda olabilir ki maşının dam arası değsin. Bu adam maşının damını sürdü. Abi öyle bir adamdı. İni ini mən sürtürler. Mən sürtmürəm. Ne gülür seni? Ha, dəhşət. Gəlirlər bir böğrümə vururlar. O biri böğrümə vururlar, qaçırlar. Həyətdə İşte. qoymuşam, kimsə maşını çıxardan da yenə sürtüb maşınıma gedib. İndi sabah papam apar bu feri düzəltməyə. Yorumları oxuyun da. Uşaqla mən zəifi udmaq istəyirəm. Bir minnik Zayıf. nəsə atın da. Zayıf. Kime deysen öyle zayıf. Mən deysen zayıf. Həmişə İnan savadım uşaqla. Həmişə savadım. o sözə göre o sözə göre işsem yani. Senin saçını başını yolarlar da yani. Bakmazlar. Görək də. Görək. Su Görək. var. Zəkə çox Yani sağ ol. su varsa bir dakika ben de çağırın da Mən heç kimi çağırmıram. ben Mən çağırmayacağım ancaq değil. canciyerlerim gelirler. Atılar gelirler. Çok sağ olsunlar. Zancarlar atır da başka kim Ay atır ki? çok. Hatibi senden atır Canciyerler da. çok izleyicilerim. Ay lənkaranlı. Ay yerliler. Haradasınız? Ay bu abi bütün yeri perestis aldı bak. Ay yeri fərəstliyi eləyirəm. Orxan çok sağ ol. Uşaqlar son saniyədir. Bir şey atın bunu keçək daha. Bunu Kim idi? Necat idi. Necat. Sənə attığım oğla bu o nedir oğla? qatarlar. Sənə Kimizin zanlıyla attım rezerv verdi bu tane ise rezerv verdik. Oradan bu derinden seçimi aldım. gelsin. Pilte Nik pilte tökülsün senin o Yok burnunun deşiklerine. Niko düzgün elemedim. Ben Niko'ya baştan demiştim ki karışma bu sohbete. Ama Recep İvedik sağ olsun. En sevdiğim aktör. Hem şu Niko, olsun da. sen attığın o hediyeler burnumun piltesinden gelsin. Hiç de değil. Hiçbir şey.
Allah hala kuryelmene bak. Ona Ay bak. kardeş, ben ne ters evim miyim? Ben ne ters evim miyim kardeş? Sevin kardeşim. Heç ne sevin. Şimdi zey. Bugün zayıf mən oldum. Heç bir E şey. sen öyle mensin hemşi zayıfsın. Ama Niko düz canım bana da hakikaten. Ben Niko'ya dedim ki eleme Niko. Mən yazdı dedim eleme de. Zahir aslında ayıp olar. Dedi Çünkü ki ben eleme. Niko her şey dəstəkləyirdim Düz da. düzsən. Mənə yazdı ki ben yani Zahir Nezat böyle şey eləmirəm de. Atacağım. Dedim özüm bilersin. Neyse araba zayıf. Yo, ben ona her şey dəstək olmuşum. Yenə də Yo, dəstək. ben bas şeyde yazdı. Ben buna yazdım ki yenemedi. Ya, ayıptı. Ben gördüm görmedim. Getim grafta yazdım onu. Ayıp olsun Niko, hiç ne deme. Hiç ne deme. Hiç deme. Hani senin centimlerini? Hani? Hiç ne mensur, tebrik Ya ederim sen. cevabım verildi. Kızın yanına niye garaltın Niko? Hayır Niko, çok pis adamsın. Hayır Ya işte. Niko'nun cevabını verirler. Aradım. Ya Kuru yemen destek olacağım. olduğum adama bakın. Ben de buna Kur destek olurum ki birinci olsun hemşire kur sıralar. kur yok kuru yemen onun cevabını verin aratılma. Heç nə mənsur. Çox sağ ol. Səninlə oynamaq mənə xoş idi. Çox sağ ol. Ay, hamısı zarafat da Niko zaten heçliyine yazmayıb. Dostum yəqin əl deyib. O heç vaxt mənə hədiyyatdan Yine. deyib. Əli dəyməyinə bak. Qulaq Nə at. tərzə? 4000 əli dəydi. Ha. Neyse de zayıfsan çık git. Sen həqiqət səbləşirəm. Sənin gönlə səbləşirəm. Çık git buradan. Adamı böyle yola salmazlar ya. Tamam tırcanılma burada. Kimizin zahirem Niko mühendisliği bana satsa var ha. İnan salacağım hayasızlığıma. Benim hayasızlığımı görmem sen. İnan damarımı kesip. Davay tıklamakla oynayaq. Ona bak, ona bak. Uşaqlar Ha şu tıklayın. an Niko oradadır. Bak Niko da bana o hareketi gözlerim. Niko belə ki o hareketi eləyər. Kimizin zannederim o Niko girdi ona tez yazdı ki bir tane birinde oyna birinde oyna gəlirəm. İnan ki seni yerle göynen bir haber verirəm Niko. İnanmıram. Görək də. İnan başka nömrə taparam. Gece saat 2'nin yarısı sənə zəng edərəm. Qız səsini danışaram. Sən də evvə söz söhbət salaram. Yani elə bir adamım ben. Niko, ayıp olsun Niko. Hiç senden gözlemezdim Niko. Şahla tıkayın. Kimin neyi varsa tökey bura. Niko atmasaydı zaten o da bilerdik. Ne ben dedim de sözümü. Görek de. Ramiz çok sağ ol. Niko. Yani. Tamam ağzına tık. Ona 4000 atırsan, mənə 1000 atırsan Niko. Danış bura mən He seninle. adamda şahsiyet olar he. Kuryel, hey sen danışma. Kuryel, sen de ona min attın. Axırda deyi gördüm. Mən kızam, mən üstüme niye xal atırsınız ki siz? Bir Ha, sen centilmen. gurbet. Ha bir dakika. Sağ ol gurbet. Her gurbet. Yaşlı Tıklıyorum. dostlar, yaşlı kardeş. Bir dakika sen gurbet. Sen orada ne dedin? Çinzat ne dedin? Kuryel. Yo, evet. Kuryel ne? Niko derim. De sen o kuryel demedim. Oyunda seni vurmak olmaz Yaşlı. değil. Şakla tıklayın. Ha ya Şakla ya. Hiç bir işim var diyor. Kimi değilsen dene. Gurbet öpüle. Ben senin kültüsünü yiyeyim mi? Bu kültüsünü Ha. koyacağım zarına kabrosuna. Bir eti çok sağ ol. Bir olsun, dostluk olsun. Nikon'un Yoksa başı üstünde. bak sen tezden Qəbələyə gedirəm. Nikon'un başı için. Nikon'un başı için. Hadi Allah kafamızı koy da başında. Ha. Bakfi. Ay Allah 9999 xala Ya, yattan çıkardım inşallah. Kim hansı rengi sever onu yazsın. Nikosum. Ne ne ne. Ne ne ne. Na na na. Şahla da var. Ay. Kimin? Kuryelmen. Ayıp olsun. Kuryelmen. Çok ayıp olsun. Uşaklar girin hamımız yazın ayıp olsun. Yazın Kardeş ayıp. benim ad günümdü. Çok sağ ol. Yazın ayıp olsun. 12 mine ba. Ay, bugün benim ad günümdü. Yani ben bugün hayata kinzeme gelmişim. Sen balık bir cüdün, akışır bir cüdü örüydün. Ay yok. Bugün benim ad günümdü şalar. Ben tebrik ederim. Yazın ki ben sonra ad günüm. Çok ayıp Ağlat oldu. ya. Allah bu neydi? Oy bu neydi? Bu neydi ayağım? Azeriş bu neydi? Yüzde 40 mi? Aa bu neydi? Allah bu ne? Ay ben yatamayacağım ay bugün.
Bir dənə kələ gəlsin də. Kələ! Haradasan Aa, gəl. Aa, sən kələlər, sən kələlər görürsən. Börsdə qoy bunu. Nə oldu Niko? Börsdə. Qoy bunu bir börsdə. Ay bu. Demirəm. Biri gələ, bunun üstünə şirata nə qədər gülərəm. Nə qədər gülərəm, üç gün gülərəm, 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 gülərəm. Ne niyə mənim sizmə? Şiratala. O qədər atmışıq ki, sənə süs və şir. İndi dostlar bir orada yazırsan ki, gəlin zayla üstünə atın. Gəlin. Ah, xəstə, mən həyatım boyu kiməsə yazmışam, ay dəli. Sən demədin, mənə yazdı böyrdən ki, atın. Sən deyirsən, demirsən atma, ama demirsən at. Mən sən deyirəm. Mən özüm bizim həyatda bir arzum var ki, ikinci telefonum olsun. Şahlar, bir dənə şir atışın. Şir də bəs eləmirsən, şir də açılar bəs eləmirsən. Heç TikTok da açılar bəs eləmirsən. Yaxşı, bir dənə şir, bir dənə universal atın, nə deyim? Mən də, mənə də bir dənə şir atsın. O qədər səni şir atıb zəif olduğunu yadına salmışım. İndi kureyəl mənə bax, ayıb olsun kureyəl mənə. Sən ki, bir kadın xeylağını gecə-gecə kövrətdin. Yaxşı elədi, yaxşı eləyir. Yaxşı elədi, amma düz eləmədi. Bir-bir olacaqdı da, qəşək-qəşək. Vay kuryer. Yox, onu o mənim elə bir şey istədiyim oğlanı ata bilər. O həmcə mənim belə. Ay, bol. Niko, get Niko'ya denən ki, Niko, u tibe net başı üçün. Niko, ani qavarət, u tibe net başki. Tamam. Gelim görüm kimi yığıram. Yığıb gəlirəm dostlarım üstüvə. Sağ salamat. Yolun qırağından zərik. Çatanda xəbərlə. Bir zəki mən narahat insanım. Tamam. Zəhləm gedir sənə. Ay, mən ölürəm. Bir sənə ötəri. Zəhləm gedir sənə. Nifrət edir. Ay, mən... Davay. Taş... Nəyə doğuşur? Özləyəcəyəm özləyəcəyəm.